Dövlət Komitəsi tərəfindən Gənclər Günü münasibəti ilə fləşmob və gənc əskərlərlə görüş keçirilib. Yanvarın 30-da qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Ağdam rayonunda 2 fevral Gənclər Gününə həsr edilmiş Əskərə Salam adlı fləşmob təşkil edib. Ağdam rayon icra hakimiyyətinin dəstək verdiyi bu kütləvi tədbirdə 1200 nəfər yerli gənc iştirak edib. Məlumat verildiyi kimi, Dövlət Komitəsi yanvarın 17-sində Əskərə Salam hərbi vətənpərvərlik aksiyasına başlayıb. Aksiyanın məqsədi könüllülüyün həm də vətənpərvərlik məktəbi, xalqa, dövlətə, milli mənəvi dəyərlərə bağlılıq və xidmət örnəyi olduğunu nəzərə alaraq, könüllülər ilində gənc könüllülərlə birlikdə cəmiyyətin müxtəlif təbəqələrinin ali baş komandana yüksək etimadını və inamını, silahlı qüvvələrimizin şəxsi heyəti ilə həmrəyliyini bir daha nümayiş etdirməkdir. Ağdamda kütləvi tədbirin iştirakçıları tərəfindən hərbi salam verən əskər siluetindən və əskərə salam sözlərindən ibarət fləşmob nümayiş etdirilib. Fləşmobdan sonra rayon ərazisindəki hərbi hissədə xidmət edən əskər və zabit görüş keçirilib. Görüşdə Dövlət Komitəsinin nümayəndələri, məcburi köçkün fəallar və musiqiçilər iştirak ediblər. Eyni zamanda Əskərə Salam aksiyası çərçivəsində şəhid ailələri, Qarabağ müharibəsi əlilləri və veteranları, məcburi köçkünlər tərəfindən Azərbaycan əskərinə ünvanlanmış istək və arzuların əks olunduğu xüsusi qeyd kitabçası hərbi hissəyə hədiyyə olunub. Gənclər günü başa çatdırılması nəzərdə tutulan aksiya çərçivəsində ərazi işğal olunmuş rayonların icra hakimiyyətləri, müxtəlif dövlət qurumları, universitet, məktəb, bağça, idman federasiyaları, xaricdə təhsil almış tələbələr və fərdi şəxslər tərəfindən əskər salamı vəziyyətində çəkilmiş yüzlərlə şəkil sosial şəbəkə hesablarında əskərə salam dövlət qaçqın.com hashtagləri ilə paylaşılıb.